Şübhələnərək dağıtdıqları divarın içindən çıxanlar şok etdi. Çində maraqlı hadisə qeydə alınıb. Ölkə polisi rüşvətlə bağlı əməliyyat zamanı şübhələndikləri şəxslərin evlərində axtarışlara başlayıb. Evlərdən birində əməliyyat zamanı divarlardan birinin fərqli olması diqqəti cəlb edib. Əmirlə divarı dağıdıblar və içindən çıxanlar hər kəsi dəhşətə salıb. Hesablamalardan sonra məlum olub ki, həmin divarın içərisindən 10 milyon dollar pul gizlədilib. Həmin görüntüləri sizə təqdim edirik. Orxan Şirinli, Show TV. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.